Salam, hər vaxtınız xeyirli olsun. Dostlar, Binə qəsəbəsi, Salxoz arası kanalı keçəndən sonra 190-ın yolunda qardaşlar marketə yaxın gözəl bir evin çəkilişinə gəlmişik. Şəxsi evdir. 2 sot yarımı içindədir dostlar. Əsas növbədə qazı suyu işığına kimi və həyətində sonrası sanitar qovşağı, ehtiyac su içəni bütün ölkəsində kimi var dostlar. Əsas növbədə qazı suyu işığına kimi var dostlar. Girən kimi belə bir koridoru var. Kladovka kimi orada düzəldilib. Girən kimi belə bir koridor sistemlidir dostlar. Geniş bir qonaq otağı. Çox geniş bir qonaq otağı. Kombisində kimi var dostlar. Bax, bir dənə yataq otağı. Bu da ikinci yataq otağı dostlar. Bu da gözəl bir mətbəxi. Dostlar, bu da sanitar qovşağı. Dostlar, evin qiyməti 49.500 manata deyilir. Reallıq olsa endirim olacaq.